Beynəlxalq Ədalət Məhkəməsinin Azərbaycanla Ermənistan arasında olan münasibətlərlə bağlı Ermənistanın lap deyək ki, əsaslı və yaxud əsassız. Biz hər birimiz bilirik ki, bütün bu ittihamlar, bütün bu iddialar Ermənistan tərəfindən Azərbaycana qarşı bugünə qədər qaldırılmış bütün iddialar mahiyyət baxımından puçdur, heç bir əsası yoxdur. Və eyni zamanda, baxın, 2-ci Qarabağ müharibəsindən sonra bizim atdığımız hər mərhələli şəkildə addımdan sonra Ermənistan hər dəfə hansısa beynəlxalq platformaya müraciət edir. Beynəlxalq Ədalət Məhkəməsi, İnsan Haqları Məhkəməsi və yaxud qoşulduğumuz konvensiyalarla bağlı məhkəmələrə beynəlxalq hüquq platformalarına müraciətlər edir və siz təsəvvür edin, hər addımında, hər müraciətindən sonra əslində Ermənistan ona səbəb olur ki, Azərbaycanın atdığı o addımla bağlı beynəlxalq platformalarda Azərbaycanın addımlarının qəbul edilməsi, onların tanınması istiqamətində sənədin qəbul edilməsinə nail oluruq biz. Və bu dəfə də Ermənistan özünün ənənəsinə sadiq qalaraq Azərbaycanın 2-ci Qarabağ müharibəsindən sonra keçirdiyi 19-20 sentyabr tarixlərində 23 saat neçə dəqiqəlik o antiterror tədbirlərinin nəticələri kimi Azərbaycana qarşı əsasız iddia qaldırmışdır. Və təbii ki, siz də qeyd etdiyiniz kimi orada çoxsaylı iddialar mütləq əksəriyyəti rədd edildi. Rədd edilən o iddialar elə-belə rədd olunmur və o iddia rədd edilirsə, ona izah gətirilir məhkəmə tərəfindən, ona mövqe sərgilənir. Və o mövqe sərgilənərkən, sizin də qeyd etdiyiniz kimi, Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın sərhədləri, Azərbaycanın suverenliyi Beynəlxalq Ədalət Məhkəməsi tərəfindən dolayı yolla və yaxud bəzi məqamlarda isə birbaşa təsdiq olunur. Və bu da əslində gələcəkdə bizim Ermənistana qarşı qaldıracağımız və eyni zamanda ümumilikdə bizim qələbəmizi rəsmiləşdirəcək, təsdiqləyəcək və gələcəkdə Ermənistanla sülh sazişinin imzalanması istiqamətində növbəti addımlarımızı atmaq üçün hüquqi zəmin yaradacaq sənədlərdir. Və təbii ki, biz bunlardan istifadə edəcəyik. Bunu biz qəbul etməmişik. Bizim Azərbaycan məhkəmələri qəbul etməyik. Bunu Beynəlxalq Ədalət Məhkəməsi qəbul edib. Və digər bir məqam nə ilə bağlıdır? Digər bir məqam orada Ermənistanın rədd olunmuş iddiaları ilə bağlıdır. Hansı iddialar rədd olunub? Daha doğrusu, rədd olunmamış, yəni qəbul edilmiş iddiaları ilə bağlıdır. Əslində, bu da absurddur öz-özlüyündə. Biz anlayırıq və başa düşürük ki, bütün istiqamətlərdə ermənipərəst qüvvələr, dövlətlər, təşkilatlar Beynəlxalq Ədalət Məhkəməsində təsir göstərməyə çalışırlar. Baxın, bu təsir o qədər aşkardır ki, o qədər açıq şəkildədir ki, Fransa dərhal tərəflər bir kənarda qalıb. İddia edən tərəf və yaxud barəsində iddia edilmiş tərəflər bir kənarda qalıb. Fransa düşüb ortalığa qərara şərh verir. Heç bir əsas olmadan, heç bir hüquqi zəmin olmadan, eyni zamanda Fransanın özü-özlüyündə mövqeyini qeyri-ciddi bir vəziyyətə salacaq şərhlər verir. Və həmin o Azərbaycanın, belə deyək ki, onların təbirində desək, Azərbaycanın əleyhinə, Ermənistanın leyhinə qəbul edilmiş o tələblər var ki, hansılardır? Azərbaycan Qarabağda yaşayan erməni əsilli insanların hüquqlarının müdafiə istiqamətində addımlar atmalıdır. Biz 2-ci Qarabağ müharibəsi bitdikdən dərhal sonra Prezident İlham Əliyevin bütün çıxışlarında qeyd etmiş, dinləmişik ki, Prezident açıq şəkildə həm Azərbaycan cəmiyyətinə, həm Ermənistan cəmiyyətinə, həm də beynəlxalq ictimaiyyətə bugün o qərarları verib və yaxud o qərarların arxasında Azərbaycana qarşı spekulyasiya etməyə cəhd göstərən Fransa kimi dövlətlərin kar, kor və lal o mövqelərinə çatdırmışıq ki, Azərbaycan prezidenti qeyd edib ki, onlar bizim vətəndaşlarımızdır. Təbii ki, orada bizim qanuni, bizim hüquqa uyğun və legitim şərtlərimizi qəbul edən insanlardan gedir. 92-ci ilin yanvarın 1-nə qədər Azərbaycan ərazilərində yaşamış və daha sonra, ondan sonraki dövrlərdə onlardan törəmiş insanlardan söhbət gedir ki, onlar Azərbaycan konstitusiyası ilə müraciət edərək Azərbaycan vətəndaşlığını qəbul edə bilərlər və onlar artıq Azərbaycanın digər etnik mənsubiyyətinə aid olan insanlar kimi, baxın, ləzgilər, talışlar, yəhudilər, çoxlu sayda tatlar, digər Azərbaycanda etnik mənsubiyyətinə aid olan insanlar, o cümlədən də Azərbaycan türkləri, onlar kimi bərabər hüquqlu şəkildə yaşama haqları var. Və bunu sıradan bir vətəndaş qeyd eləmir. Bunu Ermənistan üzərində qələbə çalmış dövlətin rəhbəri və müzəffər Ali Baş komandanı Prezident İlham Əliyev qeyd edir. Və bunu rəsmi şəkildə, baxın, bəzən bizim ən kiçik məmurumuzun mövqeyini belə beynəlxalq ictimaiyyətin diqqətinə car çəkib çatdırmağa çalışırlar. Amma Azərbaycanın birinci şəxsi, ən ali şəxsi bu fikirləri dəfələrlə təkrar-təkrar qeyd edir ki, o insanlar bizim vətəndaşlarımızdır və biz onların təhlükəsizliyini təmin etməyə, biz onların digər vətəndaşlarımız kimi bərabər hüquqlu şəkildə yaşamasını təmin etməyə, buna qarantiya verməyə hazırıq. Amma bunu eşitmirlər, çünki bu onların maraqlarına uyğun deyil. Və o məhkəmənin qərarında belə absurd
mövqelerin sərgilənməsi də təbii ki, laf olsun, bizim mövqeyimizdir, biraz da möhkəmləndirirlər, təsdiq edirlər. Amma burada bizim mövqeyimizə zid heç bir məqam yoxdur. Ermənistan anlamalıdır və Fransa kimi dövlətlər anlamalıdır ki, ümumilikdə o məhkəmənin mövqeyində bizim mövqeyimizə, bizim rəsmi dövlət olaraq mövqeyimizə zid olan heç bir məqam yoxdur. Bizim mövqeyimizə uyğun olan məsələlərlə bağlı Ermənistanın sizin də qeyd etdiyiniz kimi 7 iddiası rədd edilib, Azərbaycanın bütün o mövqeləri dəstəklənib. Eyni zamanda orada qalan o hansı ki Ermənistanın lehinə qələmə verməyə çalışır Fransa kimi dövlətlər, onlar da bizim mövqeyimizə uyğundur. Amma bizim mövqeyimizə uyğun olan fikirləri ora qeyd edib, sanki bizim mövqeyimiz deyil kimi qələmə verməyə çalışırlar. Bu da bizi narahat etmir. Çünki bizim mövqeyimizdə heç bir dəyişiklik yoxdur. Azərbaycan dövlətinin rəhbəri, Prezident İlham Əliyev dəfələrlə qeyd edib, bizim sözümüzün imzamız qədər dəyəri var və hər bir sözümüzün arxasında biz dururuq. Biz Ermənistan kimi və yaxud Fransa kimi elə dövlətlərdən deyilik ki, öz imzamıza hörmətsiz yanaşaq. Ermənistanın baş naziri özünün attığı imzalara hörmətsiz yanaşır. Fransanın da Prezidenti Emmanuel Macron 1919-20 illərdə Birinci Dünya Müharibəsindən sonra Paris Sülh Konferansında, Versal Sarayında onun sələflərinin imzaladığı imzalara hörmətsizlik edir. Azərbaycanın ərazi bütövlüyü orada indiki sərhədlərindən də çox şəkildə tanınıb. Və bugün o sərhədləri bir kənara qoyaq. Qarabağı Ermənistanın ürəyi adlandıran Ermənistanın prezidenti, daha doğrusu Fransanın prezidenti Emmanuel Macron əslində bizə deyil. O hörmətsizliyini Fransa dövlətinə, Fransa dövlətçiliyinə və özünün sələflərinə etmiş olur.